Xəbər verdiyimiz kimi tanınmış meyxanacı Rəşad Dağlı qonşusunu qətlə yetirib. O, ötən gün polislər tərəfindən saxlanılıb. Meyxanacının törətdiyi cinayətlə bağlı ilk məhkəmə iclasının bugün baş tutacağı gözlənilir. Sosial şəbəkələrdə isə söz gedən şəxsin müəyyən müddət sonra amnistiya ilə azadlığa çıxa biləcəyi kimi fikirlər səsləndirilməkdədir. Maraqlıdır. Ağır cinayət törədən şəxs qısa müddət ərzində bağışlana bilərmi? Məsələ ilə bağlı sfera azad danışan vəkil Mehman Muradlı cinayət törədən şəxsin amnistiyaya düşməsi ilə əfv edilməsinin fərqli anlayışlar olduğunu deyib. Vəkil meyxanacının amnistiya ilə azadlığa çıxa bilməyəcəyini bildirib. Amnistiya konkret maddələrə şamil edilən, böyük təhlükə törətməyən maddələrə aid olan anlayışdır. Bunu da Milli Məclis qəbul edir. Lakin 120-ci maddə ilə bağlı praktikada amnistiya aktı ilə azadlığa çıxma faktı görülməyib. Bu maddə ilə yalnız 90-cı illərdə amnistiyaya düşmək olurdu. Bunun da səbəbi həmin dövrün müharibə illərinə təsadüf etməsi, amnistiyaya düşən şəxslərin döyüşə cəlb edilməsi idi. Muradlının sözlərinə görə ağır cinayət törətmiş şəxs yalnız əfv vasitəsilə azadlığa çıxa bilər, cəzasının yarısını çəkmiş ağır cinayət törədən şəxs əfv oluna bilər. Əfvlə bağlı prezidentin humanist yanaşması var elə hal olub ki, bir ildə iki dəfə əfv məsələsinə baxılıb. Rəşad Dağlının törətdiyi cinayət ağır cinayət olduğu üçün o, cəzasının müəyyən hissəsini çəkdikdən sonra bağışlanmaq üçün müraciət edə bilər. Sonda qərarı isə prezident verir.